Ermənilərin ağır artilleriya zərbəsi nəticəsində dağılmış orta məktəb binaları bərpa edilir. Rayonun təmas xəttinə yaxın yerləşən təhsil ocaqlarının yerləşdiyi 4 məktəb binasında dağıntılar qeyd alınıb. Binalara mərmi düşməsi nəticəsində binanın bir hissəsi dağılaraq qəzalı vəziyyətə düşüb. Yaxın zamanlarda bərpa işləri başa çatacaq. Dağılan məktəblərdə söküntü işləri aparılaraq yenidən tikilir. Təhsil ocaqlarında daha çox dam örtüyünə ciddi ziyan dəyib. Hazırda dağılan məktəblərdə dərslər dayandırılıb. Şagirdlərin bir hissəsi qonşu məktəblərə cəlb edilib. Cəbhə kəndlərində təhsil alan şagirdlərə buraxılış imtahanlarında güzəşt edilməsi nəzərdə tutulub. 9 və 11-ci sinif şagirdlərinin buraxılış imtahanları onların ilk qiymətlərinə əsasən yazılacaq. Artıq bununla bağlı rayon təhsil şöbəsi Təhsil Nazirliyinə də müraciət edib. Qeyd edək ki, atəşkəs olsa da ermənilər cəbhə boyu ərazilərdə tez-tez atəşkəsi pozur və avtomat və pulemyotlardan ara-sıra atəş açırlar. Azərbaycan Silahlı Qüvvələrinin cavab atəşi ilə düşmən susdurulur. Gültəkin Əliyeva, Şamxal Cəlloğlu, Loğman İsmailov, Dünya TV.